dünyanın onlarla ölkəsi bu layihəyə qatıldı. Yüzlərlə istedad, milyonlarla azarkeş kazandı. Aləm səslərini eşitdi. Azərbaycan telemekanında ilk dəfə Azərbaycan televiziyasında dünyanın ən məşhur The Voice musiqi layihəsi rəsmi olaraq təqdim olunur. İndi səni dinləsinlər. İstedadını göstər. İfanla heyran et. Qalib ol. Səsini Azərbaycan tanısın. İştirakçı olmaq üçün www.astv.az saytı və qaynar xəttimiz 012-492-2727. Ölkənin ən gözəl səsini tapmaq üçün Səs Azərbaycan bölgələrə gəlir. Tarixi öyrən və kastinglərə qoşulmağı unutma. Səsini duyur. 23 avqust Lənkəran, 24 avqust Şirvan, 25 avqust Gəncə, 26 avqust Tovuz, 27 avqust Mingəçevir, 28 avqust Yevlax, 29 avqust Şəki, 30 avqust Qəbələ, 31 avqust, Quba, 1 sentyabr, Sumqayıt. Əlaqə nömrəsi 050-295-27-27.